Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğludur. Qubad bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz olsun Kamran bəy. Salamlayıram sizi və eyni zamanda tamaşaçılara demək istəyirəm ki, bugün biz Qubad bəylə açıq hökumət tərəfdaşlığı belə deyək, orada bizim beynəlxalq təşkilatında bizim Azərbaycanın statusunun aşağı salınması, yəni inaktiv edilməsi barəsində danışacağıq, bunun səbəbləri barəsində danışacağıq. Əvvəlcə bu məlumat yayılanda bir çox insanlar elə sosial şəbəkələrdə soruşurdular ki, bunun açıqlaması nədir? Əvvəlcə bunun açıqlamasını verək. Yəni, Azərbaycan haradaydı və hansı statusa düşdü və bu nə deməkdir? Nə verəcək Azərbaycan? Çox sağ olun, Kamran bəy. Əvvəla qeyd edeyim ki, Azərbaycan açıq hökumət tərəfdaşlığı beynəlxalq təşəbbüsünə 2011-ci ildə qoşulubdur. 2011-ci ildə Azərbaycan bu təşəbbüsə qoşulan ilk ölkələrdən biri olubdur. Hal-hazırda bu təşəbbüsdə üzv ölkələrin sayı 66-dır və eyni zamanda Azərbaycanın yerləşdiyi cənubu Qafqazın demək olar ki, 3 ölkəsinin hər biri həmin təşəbbüsdə iştirak eləyir. Bu təşəbbüsdə daha çox iştirak eləyənlər elə keçmiş belə deyək ki, sosialist düşərgəsinin Balkanlardan sonra Mərkəzi Şərqi Avropa ölkələrindən olan nümayəndələrdir. Yəni, onlar hökumət olaraq bu təşəbbüsdə iştirak eləyirlər. Təşəbbüsdə üzv olandan bütün ölkələr hamısı tam hüquqlu üzv hesab olunurdu. Yəni ki, Azərbaycan ilk ölkədir ki, açıq hökumət tərəfdaşlığı İdarə heyəti tərəfindən deməli, qeyri-aktiv üzvü kimi status aşağı salınıbdır. Yəni, indiyə qədər belə bir hal baş verməmişdir. İndiyə qədər heç bir ölkə üçün həmin beynəlxalq deməli, idarə heyəti cəzalandırıcı tədbir qəbul eləməmişdir. İlk dəfə olaraq belə bir deməli, statusun aşağı salınması ilə bağlı qərarı Azərbaycana şamil elədilər. Səbəbləri nədir? Bundan əvvəl də xəbərdarlıq olmuşdu. Bundan əvvəl əslində deməli xəbərdarlıq deyəndə bundan əvvəl nə baş vermişdi? Hələ deməli fevralın 24-də Vaşinqtonda açıq hökumət tərəfdaşlığı beynəlxalq idarə heyətinin meyarlar və standartlar üzrə alt komitəsi Azərbaycandakı vəziyyəti müzakirə eləmiş və Azərbaycandakı durumun qeyri-qənaətbəxş olduğu qənaətinə gəlmiş və eyni zamanda İdarə heyətinə, növbəti idarə heyətinin toplantısına tövsiyə eləmişdir ki, bu barədə məlumatı Azərbaycan rəsmilərinə çatdırmaq üçün onlar növbəti idarə heyətinin toplantısına dəvət olunsunlar və eyni zamanda həmin toplantıda Azərbaycanın statusunun aşağı salınması və Azərbaycanın tam hüquqlu üzvdən qeyri-aktiv üzvə endirilməsi ilə bağlı qərarın qəbul edilməsinə tövsiyə eləmişdilər. Yəni, artıq fevralın 24-dən indiyə qədər bilirdik ki, bu qərar müzakirəyə çıxarılacaq və belə bir tövsiyə var. Və mən qeyd edeyim ki, ümumiyyətlə, açıq hökumət tərəfdaşlığı beynəlxalq idarə heyətinin 22 üzvü var və bu üzv 2 hissəyə bölünür, ölkələr və vətəndaş cəmiyyətinin üzvləri. Ölkələr 11-dir, vətəndaş cəmiyyəti üzvləri də təbii ki, bərabər sayda orada təmsil olunurlar. Hal-hazırda açıq hökumət tərəfdaşlığı beynəlxalq idarə heyəti rəhbərliyi orada ölkələr tərəfindən, demək, Cənubi Afrika Respublikası və Fransa Respublikasıdır. Yəni, Cənubi Afrika Respublikası 2014-2015-ci illər üçün həmsədri hesab olunur. Fransa Respublikası isə, üzr istəyirəm, Cənubi Afrika Respublikası 2015-2016-cı illər üçün, Fransa Respublikası isə 2016-2017-ci illər üçün həmsədirdir. Deməli, burada elə bir sistem qurulubdur ki, bir ildə iki ölkə, iki dənə vətəndaş cəmiyyəti nümayəndəsi, 4 dənə həmsədir bu təşəbbüsün dünya üzrə idarə edilməsi ilə məşğul olur. Keçirilən səsvermə nəticəsində 22 üzv deməli... Niyə gəlmişsiniz? Cənubi Afrika Respublikasında Cape Town şəhərində bəli, keçirildi bəli, bu. Tamamilə doğrudur. Mayın 4-də həmin şəhərdə deməli 22 rəhbər heyətdən 16-sı Azərbaycanın statusunun aşağı salınması ilə bağlı qərarın lehinə səs veribdir. Bu deməkdir ki, əgər onun 11-i ən yaxşı halda deyək ki, vətəndaş cəmiyyətinin üzvləri olublarsa, deməli 5-i də dövlətlər olublar. Və 3-ü bir tərəf qalıb, 3-ü isə əleyhinə çıxış edibdir. Və yer gəlmişən deyim ki, bizim regiondan həmin idarə heyətində təmsil olunan ölkə demək Gürcüstandır. Eyni zamanda belə biraz geniş baxanda demək digər ölkələr o cümlədən Xorvatiya bu təşəbbüsə bu idarə heyətində təmsil olunur. Əlavə də bu idarə heyətində Çili var, Fransa var, Braziliya var, Amerika var, Böyük Britaniya var. Amma müxtəlif beynəlxalq təşkilatlar var. Orada beynəlxalq təşkilatlar regionlar üzrə bölməyiblər. Amma ölkələr adətən regionlar üzrə bölünür. Və mən sizə deyim ki, müzakirələr bizdə olan məlumata görə kifayət qədər gərgin keçib və bu müzakirələrdə əsas göstərilibdir ki, Azərbaycan
hökuməti indiyə qədər vətəndaş cəmiyyətinin qarşılaşdıqları çətinlikləri yerinə çətinlikləri aradan qaldırmadıqlarına görə, problemləri həll etmədiyinə görə Azərbaycanın statusu aşağı salınmalıdır. Bir səbəb və başlıca səbəb bundan ibarətdir. Amma bu yeganə səbəb deyil. Təbii ki, bu səbəbi statusun aşağı salınması ilə bağlı bu arqumenti gücləndirən başqa səbəblər də var idi. Başqa səbəblərə nələr aiddir? Səbəblərdən biri ondan ibarət idi ki, Azərbaycan 2012-2015-ci illər üçün açıq hökumət tərəfdaşlığı proqramı üzrə milli fəaliyyət planını hazırlanmışdı və 2015-ci ildə bu fəaliyyət planı başa çatandan sonra Azərbaycan yeni dövr üçün yeni fəaliyyət planını təqdim etməli idi. Yeni dövr üçün yeni fəaliyyət planı təqdimatı nəzərdə tutulmuşdu ki, 2015-ci ilin iyul ayının birinə kimi həyata keçirilsin. Azərbaycan üçün bu son müddət sonradan uzadıldı və ilin sonuna kimi davam etdi və hətta ilin sonunda da Azərbaycan növbəti üçün yeni fəaliyyət planı, yəni ikinci milli fəaliyyət planını təqdim eləmədi. Sonradan bir ayda Azərbaycana vaxt verdilər ki, yanvar ayında təqdim eləsin və yanvar ayında da təqdim olunmadı. Ona görə fevral ayında mən dediyim alt komitə yığışdı, Azərbaycanla bağlı vəziyyəti müzakirə elədi və Azərbaycanın statusunun qeyri-aktiv elan olunması ilə bağlı tövsiyəsini idarə heyətinə təqdim elədi. Bundan sonra yenə müzakirələr davam elədi və bəlli oldu ki, prezident tərəfindən ikinci, yəni ki, açıq hökumət tərəfdaşlığı üzrə milli fəaliyyət planı 2016-2018-ci illəri əhatə edən sənəd 27 aprel 2016-cı il tarixdə imzalandı, təxminən bir həftə bundan əvvəl. Və bu da həqiqətən çox gec idi. Və prezident imzalanmışdı həmin sənədi. Bəli, həmin sənədi imzalanmasından da əvvəl müəyyən iradlar var idi. Çünki bu sənədin müzakirəsi zamanı beynəlxalq idarə heyəti gözləyirdi ki, bu daha geniş formatda və müstəqil vətəndaş cəmiyyətinin üzvlərinin iştirakı ilə həyata keçirilsin. Amma təəssüflər olsun ki, məsələn, biz İqtisadi Tədqiqatlar Mərkəzi olaraq 2012-2015-ci illər üçün həmin fəaliyyət planının hər il üzrə ayrıca monitoringinə aparmamıza baxmayaraq, bu nəşirləri deyək ki, çap eləməyimizə baxmayaraq, bunlar hamısı monitoring nəşirləridir. Amma biz heç bir müzakirəyə dəvət almamışdıq. Heç bir, deməli, ictimai məsləhətləşmədə iştirak eləmədik. Hətta biz, deməli, bu yeni proqramla bağlı çox geniş şəkildə öz təkliflərimizi və tövsiyələrimizi hazırladıq. Yəni, burada bütün istiqamətlər üzrə demək olar ki, bizim təkliflərimiz və tövsiyələrimiz var idi və biz bunu təqdim elədik istənilən halda ki, bundan bəhrələnsinlər, bundan istifadə eləsinlər. Amma eyni zamanda, əgər bu tövsiyələri biz təqdim eləmişiksə, biz bunun müzakirəsində də iştirak eləməli idi. Çox təəssüf olsun ki, müzakirəsinə də dəvət almadıq. Amma tövsiyələr heç olmasa o tövsiyələrin bir qismi istifadə olundu. Yeni fəaliyyət planına baxdıq. Yeni fəaliyyət planında düzdür, daha çox elektronlaşma var. Daha çox fəaliyyətlər elektron hökumətin formalaşması üzərində qurulubdu. Amma yeni fəaliyyət planında, məsələn, bir məqam da ondan ibarətdir ki, indiyə qədər ümumiyyətlə heç kəs məmurların gəlirlərini və əmlakının deklarasiyası ilə bağlı qanunun tətbiqi ilə əlaqəli heç bir sənəd imzalanmamışdılar, heç bir öhdəlik götürülməmişdi. Amma yeni fəaliyyət planında artıq o öhdəlik qoyulubdur ki, artıq bundan sonra, indi onun üçün müəyyən, yəqin ki, müzakirələr getməlidir. Bundan sonra Azərbaycan məmuru da gəlirləri və əmlakı barəsində açıqlama verməlidirlər. Amma indi bu ola bilər ki, 2006-cı ildə Nazirlər Kabineti qarşısına qoyulmuş öhdəlik kimi də elə yerində qalsın, sənəddə qalsın. Ola bilər ki, tətbiq olunsun. Hər halda icra vəziyyətindən çox şey asılıdır. Və yeni fəaliyyət planının çatışmayan cəhətlərindən biri də ondan ibarətdir ki, bu fəaliyyət planında bizim təqdim elədiyimiz maliyyə şəffaflığı ilə bağlı təkliflərin böyük əksəriyyəti nəzərə alınmadı. Mən deyərdim ki, ən zəif tərəfi yeni fəaliyyət planının elə maliyyə şəffaflığı ilə bağlıdır. Biz büdcə şəffaflığının artırılması, neft fondunun deyək ki, büdcəsinə hesablama palatasının rəyinin verilməsi və digər bu tip tövsiyələrlə konkret olaraq çıxış eləmişdi. Təəssüf ki, onlar yeni fəaliyyət planında öz əksini hələ də tapmayıbdır. Yəqin bundan sonra da mümkün deyil. İkinci zəif cəhəti bu istiqamətdə birisi çox ciddi problemlərdən biri məhkəmələrin müstəqilliyidir. Məhkəmə hakimiyyəti ilə bağlı, məhkəmə hakimiyyətinin deyək ki, müstəqilliyin təminatı ilə bağlı yeni fəaliyyət planında lazım olan öhdəliklər yoxdur və nəhayət bütün ölkələrdə beynəlxalq təcrübədə ümumiyyətlə milli fəaliyyət planının tətbiqinə, onun icrasına həm də özəl sektor cəlb olunur və yəni özəl sektorun burada iştirakı o dataların açıqlanması ilə bağlıdır. Çox təəssüflər olsun ki, Azərbaycanda həm də bu biznesin özünün şəraitinin yaxşılaşdırılması baxımından da lazım olan özəl sektorun burada iştirakı nöqteyi nəzərindən də lazım olan öhdəliklər bu plana salınmayıbdır. Və nəhayət yeni fəaliyyət planının əvvəlkindən bir fərqi də var və bu çox ciddi fərqdir. Əvvəllər bilirsiniz ki, ayrıca biz açıq hökumət tərəfdaşlığı üzrə milli fəaliyyət planını qəbul edirdik 2012-2015-ci illər üçün. Eyni zamanda həmin dövr üçün həm də biz deməli korrupsiyaya qarşı mübarizə milli strategiyasını hazırlamışdıq. Hal-hazırda isə korrupsiyaya qarşı milli strategiya 2015-ci ildən sonra yenidən hazırlanmadı və korrupsiyaya qarşı mübarizə istiqamətləri, mübarizə tədbirləri yeni fəaliyyət planına əlavə olundu. Yəni söhbət gedir açıq hökumət tərəfdaşlığı üzrə milli fəaliyyət planından.
Və indiki halda deməli bizim ayrıca korrupsiyaya qarşı mübarizə strategiyamız yoxdur. O da açıq hökumət tərəfdaşlığı üzrə milli fəaliyyət planının tərkibindədir. Və mən düşünürdüm ki, bu ayrıca olması daha məqsədə uyğun idi. Çünki hər planın özünün ayrıca icrası var, monitoringi var, onun üzərində hesabat var, hər bir təşkilatın ayrıca öhdəlikləri var və burada isə biraz öhdəliklər də ümumi və mücərrəd xarakteri daşıya bilər və indiki halda bizim korrupsiya ilə mübarizə məsələsi Azərbaycan üçün, xüsusilə də iqtisadiyyat üçün çox önəmlidir, çünki ölkəyə investisiya, sərmayə gətirmək lazımdır və investorların qorxudan səbəblərdən biri ölkədəki mövcud korrupsiyanın deməli, aradan qaldırılması istiqamətində lazımı qədər səyin göstərməməsidir və mən düşünürəm ki, yeni fəaliyyət planı üçün bu da bir zəif cəhətlərdən biri hesab oluna bilər. Amma istənilən halda fəaliyyət planı var, mən bundan sonraki dövrdə də biz çalışacağıq ki, həmin fəaliyyət planının icrası üzərində monitoring fəaliyyətimizi davam etdirək. Və yer gəlmişdən deyim ki, yeni fəaliyyət planına bağlı yaxınlarda bir müzakirə olacaq, yəqin ki, müzakirələrdə də biz iştirak edib sözümüzü deyəcəyik. Amma yenə də demək istəyirəm ki, Cape Town'da baş verənlər gözlənilməz deyildi. Əvvəlcədən bəlli idi ki, bu baş verə bilər. Təbii ki, məyus edicidir Azərbaycanın hər hansı bir beynəlxalq təşkilatda mövqeyini itirməsi, statusun aşağı salınması. Bununla bağlı qeydiyyat həyəcan təbulu çalırdı və bunu gözləyirdilər həqiqətən. Bəli, amma bu məsələ yalnız vətəndaş cəmiyyətinin asılı məsələ deyil. Biz nə qədər bacarırıqsa bu prosesə çalışırıq ki, dəstək olaq ki, Azərbaycan beynəlxalq təşkilatlarda qalsın. Heç bir vətəndaş cəmiyyəti təşkilatı Azərbaycan beynəlxalq təşkilatlardan çıxarılmasını dəstəkləmir. Məsələn, mən bilirəm ki, bizim mədən sənayesində şəffaflıq təşəbbüsündə eyni problemi yaşamışıq. Bəli, onunla bağlı sual verəcəkdim ki, koalisiya üzvləri həmişə bəyanat veriblər ki, biz mədən sənayesində şəffaflıq təşkilatında Azərbaycanın statusu geri salınmışdı və indi də gözləntilərdən biri odur ki, ola bilər ki, əslində iyunda gözlənilirdi, sonradan səhv etmirəmsə vaxtını dəyişə bilər sentyabra. Sentyabrda Azərbaycan üzvlükdən çıxarıla bilər. Yəni belə təhlükə də ola bilər deyirlər. Bilirsiniz, hər iki beynəlxalq təşkilatın Azərbaycanla bağlı qərarın əsasında vətəndaş cəmiyyətinin durumu durur. Hər iki beynəlxalq təşkilatı hesab edir ki, Azərbaycan vətəndaş cəmiyyətinin bu təşəbbüslərdə iştirakı ilə bağlı yaradılmış şərait qənaətbəxş deyil. Təbii ki, bunun müəyyən əsasları var və iki il ərzində həqiqətən Azərbaycan vətəndaş cəmiyyətinin üzvləri üçün ciddi məhdudiyyətlər yaradıldı. Bunların hamısı barəsində danışmasaq da bir çoxunu biz qeyd eləmişik və bu məhdudiyyətlər çərçivəsində fəaliyyət götürən vətəndaş cəmiyyətinin üzvləri həmin təşəbbüslərdə də fəal və məsuldar iştirak edə bilmədilər və bu da diqqətdən kənarda qalmırdı. Amma indiki halda təşəbbüs böyüyür, həm açıq hökumət tərəfdaşlığı, həm də ki, mədəni sənayesində şəffaflıq təşəbbüsü qloballaşır, bura böyük dövlətlər daxil olurlar, yeni-yeni standartlar qəbul edirlər, ölkələr arasında rəqabət artır, amma bu halda Azərbaycanın statusunun aşağı salınması, təbii ki, Azərbaycanın bütövlükdə perspektivinə, beynəlxalq təşkilatlarının əlaqələrinə, ümumiyyətlə dünya birliklərinə, inteqrasiya məsələlərinə ciddi zərbə deməkdir. Və mən düşünürəm ki, bu hakimiyyət bu məsələdə məsuliyyəti heç kəsinə bölüşə bilməz, çünki məsuliyyət onun üzərində qalır yenə də. Çünki vətəndaş cəmiyyətinin üstü də məhz hakimiyyətin yaratdığı, demək, düşərgədə yaratdığı bir ərazidə fəaliyyət göstərə bilər. Məsələn, bununla bağlı bizim bir yaxşı misalımız var ki, atların ayağına onun çox hərəkət etməməsi üçün kəndirlər bağlayırlar, onlar bir dairədə hərəkət edirlər. Əgər bizim də ayağımızda kəndirlər varsa, biz bu dairədə hərəkət edə bilirik. Amma sabah o kəndirlər açılsa, biz daha geniş dairədən, daha geniş fəaliyyətdən danışa bilərik. Bax, bizə o daha geniş dairə, daha geniş fəaliyyət lazımdır. Əslində, hökumət nümayəndələri, belə hakimiyyət nümayəndələri isə deyirlər ki, artıq bu problemlər demək olar ki, həllini tapmaqdadır. Yəni, QHT-lərə heç bir baskılar yoxdur və onların olan bütün problemləri, cinayətçilərin açılması və digər hesabların dondurulması, artıq bu problemlər də həllini tapmaqdadır. Və bildiyimə görə sizin də təşkilatın hesabına həbslər qoyulmuşdu və siz də bu problemləri yaşayanlardan biriydiniz. Nə nəticə var? Əvvəla qeyd edeyim ki, müəyyən nəticə var, amma bu nəticələr əhəmiyyətli dərəcədə deyil. Çünki bu baş verən dəyişiklər əslində bizim fəaliyyətimizi bərpa eləmək üçün kifayət eləmir. Məsələn, nəticələr nədən ibarətdir? Əvvəllər bizim təşkilatın sədri xaricə gedəndə onu həm gedəndə, həm gələndə yoxlayırdılar və gömrük nəzarətindən keçirdi. Yəni, xüsusi gömrük nəzarətindən keçirdi. Adi standart qaydada yox, demək olar ki, o yoxlamalar aradan qaldırılıbdır. Bizim təşkilatın və eyni zamanda mənim şəxsi bank hesabım 2014-cü ilin 27-ci iyunundan bağlanmışdı və sonradan 2014-cü ilin 28 avqustunda isə məhkəmə qərarları ilə həbs qoyulmuşdu. Bu ilin mart ayının 30-da məhkəmə qərarı ilə həbs götürüldü. Amma həbs götürüləndən sonra biz təşkilatın hesabı üzərində sərəncam vermək hüququna malik olmadıq, çünki təşkilatdakı vəsaitlər
ayrı-ayrı donorların vəsaitləridir və həmin vəsaitlərlə bağlı bizim öhdəliyimiz ondan ibarətdir ki, biz onu geri qaytarmalıyıq donorlara və biz banka müraciət elədik ki, xahiş edirik bizim tapşırığımız əsasında, söhbət ödəniş tapşırığından gedir bu vəsaitləri bu ünvanlara, bu bank hesablaşma deməli yerlərinə köçürəsiniz. Dedilər ki, mümkün deyil, siz mütləq gedib həmin layihələr üzrə bildirişlər gətirməlisiniz və biz həmin layihələrin qeydiyyat bildirişləri əsasında qərar qəbul eləməliyik ki, bank hesablarından siz istifadə edə bilərsiniz, yoxsa yox. Yəni, bu baxımdan həmin bildirişləri almadığımıza görə, ümumiyyətlə, həmin bildirişləri almaq imkanlarına malik olmadığımıza görə bizim bank hesabımızın açılmasının heç bir mənası yoxdur. Çünki banklardakı vəsait üzərində sərəncam vermək hüququna malik deyilik. Nədən bizim o bildirişlər almaq imkanlarımız yoxdur? Çünki bizim maliyyə sənədlərimiz hal-hazırda prokurorluqdadır. Keçən il may ayının 13-də, yəni təxminən bir il bundan əvvəl həmin sənədləri aparıblar və eyni zamanda kompüter və digər avadanlıqlar da aparıblar. Kompüter və digər avadanlıqları bu ilin ötən ilin oktyabr ayında qaytardılar. Amma maliyyə sənədləri indiyə qədər qaytarmayıblar. Maliyyə sənədləri olmadığına görə orada yalnız maliyyə sənədlərindən gedir, həm də karguzarlıq sənədlərindən gedir, müqavilə sənədlərindən gedir. Biz ümumiyyətlə öz fəaliyyətimizi lazımi səviyyədə qura bilmirik. Çünki bizə lazımdır Ədliyyə Nazirliyinə müraciət eləyək və Ədliyyə Nazirliyi bizim qrantı qeydiyyatı alsın. Onun üçün lazım olan kontraktı ora verməliyik, qrant kontraktını. Amma qrant kontraktları hamısı prokurorluqdadır. Prokurorluq onu bizə qaytarmalıdır ki, biz ora müraciət eləyək. Yəni belə çıxır ki, bu bank hesablarının açılmasının da müəyyən mənada hələ əhəmiyyəti olmayıb. Hətta bəzi təşkilatlar üçün müəyyən dərəcədə mənfi təsirlər olub. Məsələn, Azad İqtisadiyyata Yardım Təşkilatının bank hesabı açılandan sonra həmin hesabdakı vəsaitlər vergi borcu kimi, qəpiyinə kimi silinibdir. Deməli, o deməkdir ki, hələ bizdə də ola bilər, sabahlar bank hesabı açılanda məlum olacaqdır ki, vergi ora sərəncam qoyubdur, oradakı vəsaitləri onlar vergi borcu kimi silə bilirlər. Vergi borcuları da bir başqa məsələdir. Demək olar ki, bütün adı keçən təşkilatların hamısında bir vergi borcu yazılıb. 8.000, 12.000 və digər məbləğlərdə təxminən kimdən yəni soruşuruq, bu məbləğləri söyləyirlər. Amma nədən ortalığa çıxıb bu məsələlər bir qədər... Əslində, məsələn, bizim təşkilatda heç vergi yoxlaması aparılmayıbdır. Vergilər Nazirliyini biz məhkəməyə dəvət elədik, cavabda qismində gəldilər və iştirakdan imtina elədilər və dedilər ki, ümumiyyətlə bu işdən bizim xəbərimiz yoxdur. Çünki biz belə bir təşkilatda vergi yoxlaması aparmamışıq, bu təşkilatın sənədlərini görməmişik. Bu təşkilatla bağlı bizim heç bir vergi cərməsi ilə bağlı qərarımız yoxdur, aktımız yoxdur. Təsəvvür edirsiniz ki, bu cərmə ötən ilin avqust ayının 28-də kəsilibdir və biz hələ indiyə qədər cərmənin hesablanması ilə bağlı, kəsilməsi ilə bağlı yekun aktı görməmişik. O sənədi belə biz ala bilmirik və biz bilmirik ki, bu necə baş verib. Bircə bildiyimiz ondan ibarətdir, Baş Prokurorluq məktubuna müraciət edib Vergilər Nazirliyinə ki, bu təşkilatlardan, orada 31 dənə təşkilatın adı keçir, onların içərisində şəxslər də var, yalnız təşkilatlar deyil, bu qədər vəsaiti dövlət büdcəsinə tutarsınız. Amma hansı əsasda o hesablanıbdır, niyə bu qədər, niyə bu vəsait bu qədər olmalıdır, niyə az olmalı deyil, niyə çox olmalı deyil, ümumiyyətlə, nədən o vergi cərməsi bizə şamil olunmalıdır, bu vergi cərməsi hansı vergi növləri üzrə hesablanıbdır, hansı vergi ödəmələrində problemlərimiz var, yəni bunlar barəsində heç bir açıqlama yoxdur, amma əslində heç biri əsası deyil, çünki biz vaxtı-vaxtında vergilər ödəmişik, tam şəkildə eyni zamanda heç vaxta geyişdirilmədən bizim mühasibat sənədlərimiz, bizim mühasibat işimiz həmişə nümunə olubdur, hesabatlığımız yüksək səviyyədə olubdur, Vergilər Nazirliyinə biz hər il 4 dəfə hesabatımızı vermişik, Maliyyə Nazirliyinə hesabatımızı vermişik, amma bunlar götürüb 5 illik dövriyyəni çıxarıb, oradan bir məbləği vergi cərməsi kimi hesablayıb və Vergilər Nazirliyinə təqdim eləyiblər ki, bu vəsaiti büdcəyə alıb köçürsünlər və indiki hallara deyirlər ki, həmin vergi borcları dondurulubdur. Vergi qanunvericiliyində vergi borclarının dondurulması anlayışı yoxdur. Bu vergi borcları ya silinməlidir, ya da bizdən alınmalıdır. Və nə qədər vergi borcları var, biz işləyə də bilmərik. Sabahları bizim bank hesabımız alınsa, açılsa və biz istəyərdik ki, fəaliyyətimizi bərpa eləyək, bizim bank hesabımıza gələn vəsaitləri vergi sanksiyası əsasında köçürəcəklər Vergilər Nazirliyinin hesabına. Yəni, bu deməkdir ki, əslində bizə nə lazımdır? Bizə fəaliyyət göstərmək lazımdır, fəaliyyətimizi bərpa eləmək lazımdır. Bunlar üçün lazım olan hətta elə minimum şərtlər də elə təmin olunmayıbdır. Buna görə biz hesab edirik ki, bax, var. Budur ki, yəni bu məsələlər hələ də olduğu kimi qalmaqdadır. Yəni, müəyyən dəyişiklər var, amma çox kiçik dəyişiklərdir. Yetərli deyil. Yəni bunun problemin özəyi həll olunur. Problemin özəyi, fundamental olaraq ümumiyyətlə problemə həll etmək yanaşması yoxdur. Problemin fundamental həlli mövcud qanunvericilikdə dəyişiklərdən gedir və qanunvericiliyin təkmilləşdirməsindən gedir. Mən sizə deyim ki, ötən dövr ərzində, söhbət son 2 ildən gedir, qanunvericilik edilmiş dəyişiklərlə, yeni əlavələrlə, yeni qaydalarla vətəndaş cəmiyyətinin fəaliyyəti üçün əlavə olaraq 26 adda məhdudlaşdırıcı norma salınıbdır.
Yəni vətəndaş cəmiyyətinin üzvləri, qeyri-hökumət təşkilatları bu məhdudlaşdırıcı normaların mövcudluğu şəraitində fəaliyyət göstərə bilməyəcək. Əgər əvvəllər yalnız bizdən tələb olunurdu ki, qrantları qeydiyyatdan keçirək, indi deyirlər ki, siz xidmət kontraktlarını qeydiyyatdan keçirməyəcəksiniz. Əvvəllər biz yalnız biz qrantları qeydiyyatdan keçirdik. İndi donorlara deyirlər ki, sözünüz də qeydiyyatdan keçməlisiniz. Yəni bunun çox belə mürəkkəb prosedurlarını işləyib hazırlayıblar. Yəni məsələ kifayət edər ciddidir. Qarşıda Azərbaycanı eyni zamanda mədəni sənayesində şəffaflıq. Amma qarşı tərəfdə deyir ki, misal üçün bizim bir hüquq komissiyamız var. Söhbət Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasından gedir. O deyir ki, biz bu qanunvericiliyi araşdırırıq və onların yaratdığı problemləri araşdırırıq və kimin nə sözü varsa, hansı problemlərlə üzləşirlərsə və nəyi əsas problem kimi görürlərsə bizə müraciət edə bilər. Biz təqdim eləmişik Kamran bəy, dəfələrlə təqdim eləmişik ki, öz təşkilatımızın qeydiyyatdan keçməyən qrantlar barəsində, təşkilatımızın problemləri barəsində hamısını yazılı şəkildə vermişik və hələ ki gözləyirik. Amma bilirsiniz, axı beynəlxalq təşkilatlar gözləmirlər. Onların öz qrafiki var, öz idarə heyəti var, öz toplantıları var, hər toplantının özünün gündəliyi var. Azərbaycan üçün deyək ki, mədən sənayesində şəffaflıq təşəbbüsündə islah edici plan qəbul olunmuşdu, bir il vaxt verilmişdi. Həmin vaxt aprelin 15-də bitibdi və Azərbaycan artıq aprelin 15-nə kimi bunları hamısını eləməli idi ki, o planın qiymətləndirilməsində nəzərə alınsın ki, planın tətbiqi çərçivəsində Azərbaycan hakimiyyəti vətəndaş cəmiyyəti üçün olan mövcud bariyerləri aradan qaldırıbdı, vətəndaş cəmiyyətinin fəaliyyəti üçün belə bir şərait yaradıbdı. Amma hal-hazırda həqiqətən vətəndaş cəmiyyətinin fəaliyyət imkanları yenə məhdud olaraq qalır və mən qeyd eləmək istəyirəm ki, ola bilər ki, bu 2 il bundan əvvəllə müqayisədə indiki halda deyək ki, müəyyən dərəcədə yaxşılaşma var, amma bu da son 1-2 ayda baş verən xırda belə deyək ki, addımlardan ibarət olubdur ki, bayaq qeyd elədiyim kimi ölkədən çıxanda və girəndə yoxlamalar aradan qaldırılıbdır. Və eyni zamanda bu da ancaq mədən sənayesində şəffaflıq təşəbbüsünün üzvü olan qeyri-hökumət təşkilatlarına şamil olur. Yəni onun ətrafında deyil, digərlərinə şamil olunmur. Azərbaycan hakimiyyəti niyə həmin təşkilatlardan, beynəlxalq təşkilatlardan gedir söhbət, açıq cəmiyyət, açıq hökumət tərəfdaşlığı beynəlxalq təşəbbüsündən və mədən sənayesində şəffaflıq təşkilatında. Niyə onlarla münasibətləri korlamağa çalışır və yaxud da ki, körləməyə çalışırmı? Yəni, özlərinə sərf etmir. Ki, mən düşünmürəm ki, o Azərbaycan hakimiyyəti bunu məqsəd yönlü şəkildə həyata keçirir. Hesab edirəm ki, Azərbaycan hakimiyyəti sadəcə olaraq hesab edir ki, bu kiçik deməli, epizodik dəyişikliklərlə həmin beynəlxalq təşkilatlar razı salacaq və beynəlxalq təşkilatlar Azərbaycanla bağlı qərarlarını deyək ki, ya qəbul eləməyəcəklər və yaxud da yenidən baxanda Azərbaycanın statusunu qaytaracaqlar. Amma beynəlxalq təşkilatlar açığı çox müxtəlif mənbələrdən məlumat alırlar. Yəni, biz yalnız burada yerli təşkilatlar olaraq bəzi müzakirələrə qoşuluruq. Amma onların özlərinin burada həm səfirlikləri var, nümayəndəlikləri var. Onlar həmişə məlumat alırlar ki, ölkədə nə baş verir, vətəndaş cəmiyyətinin fəaliyyət imkanlarında hansı dəyişikliklər var. O baxımdan onların məlumatları daha genişdir və mən indiki halda bilirəm ki, Azərbaycanın açıq hökumət tərəfdaşlığından statusun aşağı salınması, mədən sənayesinin şəffaflıq təşəbbüsündə statusun itirilməsi son nəticədə Azərbaycanın bir sıra çox vacib belə deyək ki, investisiya, kredit və digər siyasətlərinə ciddi şəkildə mənfi təsir göstərəcək. Məsələn, mən bundan sonra düşünürəm ki, açıq hökumət tərəfdaşlığı bu elə bir hesabatlıq üçün lazımdır, şəffaflıq üçün lazımdır. Bu antikorrupsiya təşəbbüsüdür. Və belə olan halda təbii ki, investisiya reytinginə təsir göstərəcək. Belə olan halda Azərbaycanın kredit reytinginə təsir göstərəcək. Mən düşünürəm ki, Azərbaycanın bu il üçün həm də ola bilər növbəti üçün korrupsiya qavrama indeksi pisləşəcək. Yəni bütün bunlar hamısı bir-birinə əlaqəlidir, zəncirvari şəkildə bir-birinə təsir göstərir. Azərbaycan hakimiyyətinə bu lazımdırmı? Ölkədə iqtisadiyyat böhran içərisindədir. Ölkəyə sərmayə gəlməlidir ki, vəziyyətdən çıxaq və ölkədə əvvəlki qədər neft pulları yoxdur, dövlətin büdcəsi əvvəlki qədər güclü deyil və vətəndaşlarımız əvvəlki kimi imkanlı deyil, əksəriyyət kasıblaşıbdır, iş yerləri bağlanıbdır. İndiki halda sərmayə ehtiyacımız var, kreditə ehtiyacımız var, böyük öhdəliklərimiz var, tanapı tikməliyik, tapı tikməliyik, strateji layihələrimiz var, onları maliyyələşdirməliyik. Bizim ümidimiz deyək ki, dövlət neft şirkəti nə idi? Dövlət neft şirkəti artıq zərərlə işləməyə başlayıbdır. Azərbaycan özünün bir dövlət olaraq ümumdaxili məhsulu bu ilin birinci rübündə 3,5% aşağı düşübdür. Xarici ticarət balansında neçə illərdən sonra ilk dəfə olaraq mənfi saldo yaranıbdır. Tədiyyə balansında mənfi saldo getdikcə daha da böyüyür. Yəni bunlar hamısı iqtisadiyyatda böyük çağırışlardır və onlar bizi siqnal ötürürlər ki, siz açın qapılarınıza, açıq ticarətlə, yaxşı investisiya mühiti ilə ölkəyə sərmayə gətirir. Amma əks proseslər baş verir. Ölkəyə sərmayə gəlməsinə
qarşı müəyyən bariyerlər yaranır və bu beynəlxalq təşkilatların qərarları bütün investorlar üçün də siqnaldır. Onlar bunu təhlil edirlər və sonra qərar verirlər ki, bu ölkəyə gedək yoxsa yox. Əgər bu ölkə hesabatlı və şəffaflığa hörmət edirsə, onda beynəlxalq təşkilatlar deyirlər ki, onlara kredit verməyə dəyər. Yox, hörmət eləmirlərsə, onlar nəyə görə Azərbaycana deyək ki, kredit verməli. Ona görə mən düşünürəm ki, Azərbaycan hakimiyyəti ilə hal-hazırda Dünya Bankı arasında gedən danışıqlarda da bu məsələ ciddi problemlər yarada bilər. Siz dediniz ki, şans var hər şeyi düzəltmək üçün və həmin statusları bərpa etmək üçün. Bayaq qeyd etdik, sentyabr ayında Mədəniyyət Sahəsinin Şəffaflıq Təşkilatında Azərbaycanın məsələsinə baxılacaq və səhv etmirəmsə, açıq hökumət tərəfdaşlığı beynəlxalq təşəbbüsündə də bir il vaxt verilib statusu bərpa etməkdən ötürü. Yəni, ya bərpa edə bilərik, ya da üzvlükdən çıxarıla bilərik. Bə. Yəni, bu şans. Yəni, indi atılan addımlar sentyabra və bir il sonraya təsir edə bilərmi, Qubat bəy? Təbii təsir edə bilər. Çünki biz reallığı nəzərə alırıq. Mədəniyyət Sənayesində Şəffaflıq Təşəbbüsünün beynəlxalq idarə heyətinin üzvü olaraq mən bunu demək istəyirəm və bizim beynəlxalq idarə heyətinin növbəti toplantısı Oslo'da iyunun 1-də 2-sində olacaq. Nəyə görə biz orada Azərbaycana müzakirə eləmədik? Çünki aprelin 15-də Azərbaycana qiymətləndirici gəlməli idi və digər ölkələrdə də qiymətləndirmə prosesi aprelin 1-dən başlayırdı. O məsələ yubadıldı və iyulun 1-dən sonra qiymətləndiricilər ölkələr üzrə deməli öz fəaliyyətlərinə başlayacaqlar. O cümlədən Azərbaycanda qiymətləndirmədən keçirilməsinə start veriləcək. O halda bizim bu növbəti iclasımızda yox, ondan sonrakı iclasımızda Azərbaycan müzakirə oluna bilər. Ondan sonrakı iclasımızda oktyabrın 25-26-sı Astanada olacaq. Yəni o zamana kimi vaxt var. O zamana kimi biz bu problemləri həll edə bilərik. Çünki əsas belə deyək ki, müzakirəyə qədər olan dövrdə dəyişikləri də biz həmin o fəaliyyət müddəti bitsə də islah edici planı ona bir əlavə kimi təqdim edə bilərik ki, məsələn, deyək ki, əsaslandıra da bilərik ki, qanunvericilikdə dəyişikliklər bir il ərzində mümkün deyil. Bunu il yarım ərzində Azərbaycan hakimiyyəti həyata keçiribdir. Bu normaları aradan qaldırıbdır. Deyək ki, bu praktiki bariyerləri demək silibdir, onlara ləğv eləyibdir. Yəni, bütün bunları eləmək mümkündür və mən düşünürəm ki, Azərbaycan üçün bu çox da çətin deyil. Çünki Azərbaycan hakimiyyətinin idarə edilməsinin strukturu və sistemi elədir ki, Azərbaycanda siyasi iradə olandan sonra onu çox qısa bir zamanda həll eləmək mümkündür. Və hesab edirəm ki, bu istiqamətdə sadəcə olaraq səy göstərilməlidir. Həm ölkə başçı səviyyəsində, həm də ki, ölkəni idarə edən, idarə etmə qərarları qəbul edən ayrı-ayrı şəxslər səviyyəsində, o cümlədən vətəndaş cəmiyyəti ilə də bu məsələlərlə bağlı dialoq başlamalıdır. Təşəkkürümü bildirirəm Qubat bəyə gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubat İbadoğlu idi. Aktual verilişi burada öz üçün yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.